koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə ölkəmizdə elan edilən xüsusi karantin rejiminin müxtəlif yollarla pozulması hallarına qarşı prokurorluq orqanları tərəfindən kompleks və ardıcıl tədbirlər davam etdirilir. Ağstafa rayon sakini Ramiz Qadirlinin noyabrın 7-sində verdiyi COVID-19 virusu ilə bağlı analizin nəticəsi pozitiv çıxıb. Buna baxmayaraq o, təyin olunmuş müddəti evdə keçirməli olduğu halda karantin qaydalarını pozub. Cəmi bir gün sonra noyabrın 8-sində idarə etdiyi avtomobildə sərnişin daşıyıb. Bununla da yeni növ koronavirus infeksiyasının yayılması üçün real təhlükə yaradıb. Faktla bağlı Ağstafa rayon prokurorluğunda cinayət işi başlanılıb. Hazırda iş üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.